Bunlar burada tamamlanır. Bunlar burada əhalinin problemini həll eləmir. Əhaliyə problem yaradır. Bu Artısan idarəsi bizə bəli olubdur. Görmüş ki, dövlətimiz xalqımızın yanındadır ki, xalq qoy dolansın, bu da nabrat xalqın suyunu kəsir. Mərdəmazarlıqdan başqa əlindən bir şey gəlmir. Sən kimsən bura gələsən, sən aparıb içəri saldırıb nə etdirərəm? Mən korrupsiyaya 100 min pul ödəmişəm, sən nə etmisən? Ma heç kim də heç nə eləyə bilməz. Ged əlin hara qəlbi də orada qoy. Etiraz edən şəxslər Bərdənin 2-ci Nazırlı kənd sakinləridir. Səbəb isə rayonda baş verən məmur özbaşınalığıdır. Artezyan idarəsinin müdiri Atamoğlan adlı şəxsin vətəndaşlara qan uddurduğunu deyən şikayətçilər ölkə rəhbərliyindən kömək istəyirlər. Bərdə rayonunun Nazırlı 2-ci Nazırlı kənd sakini Aslanov Çehun Eldaroğlu. Bizim bu Artezyanı Atamoğlan adında bir müdür var, kəsir. Aparıb pulunu ödəyirik, deyir elə hey borcumuz var. Yanına da gedirik, söhür, təhqir edib bizi qavurur, cəmaat kimi bilirsin. Mən şəhid qardaşım getmişəm yanıma, anamın adınla gedirəm, demişəm şəhid anasının adınla gəlmişəm. Deyim, ma dəxli yoxdur, kim olursan ol. Çəki göstərib deyir, biz bu ma adiyyəti yoxdur, sənin bura, sizin bu arsana borcunuz var, sən kimsən bura gələsən, sən aparıb içəri saldırıb nə etdirərəm? Mən korrupsiyaya 100 min pul ödəmişəm, sən nə etmisən? Ma heç kim də heç nə eləyə bilməz, ged əlin hara qəlbi də orada qoy. Artizana borcunuz olur? Artizana olan borcumuzu 800 manat aparıb ödəmişik. Çeklər də cibimizdədir hamısı. Çeklər hamısı bax burada ödədiyimiz cibimizdədir. 800 manat bir ödəmişik, 750 manat bir ödəmişik. Bu il yarımın ərzində bizi yüklüyüb bu boyda. İndi deyirik 2400 manat borcumuz var. Bu pulu da düzəltmədən mənim yanıma gəlməyib. Xahiş edir cənab prezidentdən gəlsin bunların ipini yıxsın. Bunlar atamanlıq eləyir. Bunlar burada atamanlıq eləyir. Bunlar burada əhalinin problemini həll eləmir. Əhaliyə problem yaradır. Ataman kimdir? Atamoğlandır. Familiyasını bilmirəm. Onun familiyası nədir? Artısan dərəsinin müdiri. Azərbaycandan gətiriblər. Artısan dərəsinin müdiridir. İmkanlı bir oğlandı. Heç kəsə vicdanı. 800 hektar yer mənim torpağım. 5 dənə fermam var. Cənab prezidentdən xahiş edirik. Bu yox, bu mənim dövlətimin imkanı da var burada. Bu kimdir ki, amtor əməliyyatına 100 min pul ödəyir? Vəsfəsindən istifadə edir cəmaata bir xoq edirik. Xahiş edirik cənab prezidentdən. Əfqanistan veteranı 1-ci Qarabağ müharibəsi qazisi Rüstəm Əvəbəz Səfovlu, 2-ci Nazırlı kənd sakini. Qardaş, bilsən biz baraya düşmüşük. Təzə bir midir gətirib qovurlar bərdiyə. Budur bir il ərzində bu cəmaata ot yoldurur. Bu Artısan idarəsi bizə bəli olubdur. Görmüş ki, dövlətimiz xalqımızın yanındadır ki, xalq qoy dolansın, bu da nabrat xalqın suyunu kəsir. Mərdəmazarlıqdan başqa əlindən bir şey gəlmir. Bir evi 250-yə yaxın evdir, təsərrüfatdır. Bax, bu su artısından istifadə edir. Bunun suyunu bir aydan çoxdur ki, kəsilib ki, siz mənə 1200 manat pul ödəməsin. Deməli, bu artısından vurulandan... 2400. Hə, 2400. Bu artısından vurulandan deməli, biz kökündən başlamalı pul ödəməyə. Bir dənə təşkilat var, sudan istifadə etmək birliyi. Bir də odur. Sudan istifadə edilmələ birini ödəyirsən, deyirik oranı aha ödəyirsən, mənim büdcəmə girmir. Bu da ödəyir Beynəlxalq Banka. Yaxşı, bu Beynəlxalq Bank, dövlətin bankı deyil ki, bu deyir mənim büdcəmə girmir. Çox maraqlı işlərdə başımız qalıb deyir. Bilmirik ki, başımızın dərdini kimədir. Bizim Ali Baş Komandanımız xalqın güzəranı üçün çalışır, xalqın gözəl gün yaratmaq üçün çalışır. Onun qoyduğu bəzi ataman kimi məmurlar da xalqın çörəyini kəsir, xalqı məhv edir. Bu nədir, mən bilmirəm. Yəqin ki, bunlar dövlətçiliyi sevmir. Yəqin bunlar dövlətçiliyə qarşı başqa propaganda işlərinə məşğuldurlar ki, bu işləri görürlər. Biz sizdən xahiş edirik, Ali Baş Komandanından xahiş edirik. Siz xalqınızın bu vəziyyətdə olmağını ona çatdırın ki, biz görsünlər nə vəziyyətdəyik. Belə şey olmaz, belə dərd olmaz. Biz kimə dərdimizi deyək? Nara bilmirəm. Allah prezidentimizin canını sağ eləsin. Mən bilirəm ki, prezidentimiz bu işin ötəsindən gələcəkdir Allahın izniylə. Onun cəzasını da verəcəkdir. Səsləndirilən iddialarla bağlı bütün maraqlı tərəflərin mövqeyini işıqlandırmağa hazırıq və ümid edirik ki, lazımi qurumlar məsələnin ciddiliyini nəzərə alıb problemin həllinə çalışacaqlar.